Bakıda ölümlə nəticələnən bədbəxt hadisə baş verib. Doğru Xəbər Azərbaycan bildirir ki, mayın 10-u saat 17 radələrində 1989-cu il təvəllüdlü Aynur Alim qızı Səfərova yaşadığı Qaradağ rayon Ələt qəsəbəsindəki evin pəncərəsini silərkən ehtiyatsızlıqdan 5 mərtəbəli binanın 4-cü mərtəbəsindən yıxılaraq həyatını itirib. Oxşar hadisə Nərimanov rayonunda da qeydə alınıb. Belə ki, mayın 11-i saat 12 radələrində 2005-ci il təvəllüdlü Nərmin Hikmət qızı Kərimova yaşadığı Nərimanov küçəsi ev 7 mənzil 11-in pəncərəsindən ehtiyatsızlıqdan yıxılıb. 4-cü mərtəbədən yıxılan 21 yaşlı Nərmin xəstəxanaya yerləşdirilib, vəziyyəti orta ağırdır. Mayın 11-də Azərbaycan ordusunun hərbi qulluqçuları Hüseynov Məhəmməd Əlibabaoğlu və Qaflanov Kamil Cəmiloğlu xidməti vəzifələrini yerinə yetirərkən Kəlbəcərdə minaya düşüblər. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, xəsarət alan hərbi qulluqçular yaxınlıqdakı tibb müəssisəsinə təxliyə ediliblər. Dərhal ilkin tibbi yardım göstərilən hərbi qulluqçularımızın vəziyyəti stabildir. Hazırda hərbi tibb müəssisəsində müalicələr davam etdirilir, faktla bağlı araşdırma aparılır. Hərbi prokurorluqdan verilən son dəqiqə məlumata görə Müdafiə Nazirliyinin Ensaylı hərbi hissəsinin hərbi qulluqçularının mina partlaması nəticəsində xəsarət almaları faktı ilə bağlı Kəlbəcər hərbi prokurorluğunda araşdırma işlərinə başlanılıb.